Avqustun 22-sində Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Ceyhun Novruzov Səbari rayon məhkəməsinin hakimi Azər Tağıyevin qərarı ilə 10 sutka müddətinə inzibati qaydada həbs olunub. Axı cəbhədən verilən məlumata görə Ceyhun Novruzov inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə ittiham olunur. Axı cəbhə Novruzovun saxlanılmasının səbəbini onun həm sosial şəbəkələrdə, həm də qonşularının arasında siyasi fəallığı ilə əlaqələndirir. Avqustun 21-də isə Axı cəbhənin Salyan rayon şöbəsinin üzvü Elzamin Salayev polis tərəfindən saxlanılaraq İnzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə 50 manat məbləğində cərimələnib. Salayevin sözlərinə görə onu ünvansız söyüş söyməkdə ittiham ediblər, səbəb onun rayonda yaşayan şəhid ailəsini müdafiə etməsidir. Avqustun 20-sində isə AXCP-nin daha 2 fəalı həbs edilib. Fəallar Səhlədar İskəndərli 60 sutka, Vilayət Məmmədov isə 30 sutka həbsə məhkum ediliblər. AXCP Gənclər Komitəsinin sədri Emin Səlimov partiya fəallarının hamısının siyasi mövqelərinə görə şərləndiyini bildirir. Son bir həftə ərzində Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı təzyiqlər yenidən başlamışdı, xüsusilə bu repressiya həbslər müstəvisində. Partiyamızın gənclər fəallarından Səhlədar İskəndərli və Vilayət Məmmədov, eyni zamanda Ceyhun Novruzov artıq sutkalıq həbsə məhkum edilmişlər. Səhlədar İskəndərli bildiyiniz kimi şəhərin mərkəzində təkidamlıq aksiya keçirdiyi zaman o polis nəfərlər tərəfindən saxlanıldı və barəsində 2 ay müddətində həbs seçildi və Vilayət Məmmədovun da həbsi qeyd olunur ki, güya o Facebookda müəyyən sərt yazılar ilə diqqət cəlb edib. Ceyhun Novruzov da qurama bir işlə sanki bir yeni bir maddə üzə çıxıb, üzə durğuzulmaq qonşuları ki, şikayət var qonşulardan bu maddə ilə belə 510-cu maddə, yəni xırda xuliqanlıqdan həbsə məhkum edilib 10 sutka müddətində. Partiyanın Salyan rayon şöbə fəalı Əlzamin Salayev cərimə olunub 50 manat məbləğində və bizə son verilən məlumata görə partiyamızın Şəki rayon fəalı Mübariz Əbdülkərimov da dünən axşam saatlarında Şəki rayon polisinə aparılır və hələ də məlumat yoxdur, bu saatlarda məhkəməyə çıxarılmalıdır. Ümumilikdə artıq partiyamıza son dövrlər, həbslər artan xətlə, templə getməkdədir. Bunun səbəbləri aydındır ki, bu qarşıdan gözlənilən böyük tədbirlər, partiyaya olan müraciətlərin təqdimatının edilməsi, xüsusilə sosial şəbəkələrdən, biz Facebook və YouTube üzərindən bu təqdim etmələri həyata keçiririk və təbii ki, bu əsas həbslər bununla bağlıdır ki, insanlarda bir qorxu yaratsınlar, yenidən bir canlanma müşahidə olunur bu təşkilatlanma istiqamətində. Bu canlanmanın qarşısını almaq üçün bu həbslər xüsusilə bu məqsədinə hər dəfə həyata keçirilir və təbii ki, bunun səbəblərindən digəri də bunu qeyd etmək lazımdır ki, qarşıda gözlənilən tədbirlər, xüsusilə meydan tədbirləri, mitinqlər gözlənilir ki, payız aylarından başlaya bilər və tempi indidən aşağı salmaq insanlarda yenidən bir xof yaratmaq ki, qarşıdakı aylarda meydana həvəsli şəkildə çıxmasınlar, insanlarda bir qorxu yaransın. Bununla bağlamaq mümkündür. Amma eyni və ümumiyyətli demək olar ki, Xalq Cəbhəsi Partiyası ilin 4 bir fəslində, 12 ayında hər dəfə hədəfdədir. İnsanlar bilirsiniz ki, bizim partiyanı seçən insanlar müəyyən bir təqiblərin məruz qalırlar. Bizim rayon təşkilatları öz iclaslarını keçirə bilmirlər. Son bizim yubiley tədbirində bizim təşkilatın hansı hədəflərə məruz qaldığını bilirsiniz. İstəyir yubiley tədbiri, istəyir rayon şöbələrinin keçirdiyi bizim yubiley ilə bağlı görüşlər dağıdırdılar, baskılar edirdilər və bu da onun davamıdır ki, artıq sutkalıq mərhələsi gəlib çıxdı. Artıq bir neçə aydır ki, partiyadan sutkalanlar yox idi. Müəyyən bir gözlənti də bəlkə yaranmış kimlərdə də bəlkə artıq bu hakimiyyət müəyyən bir reformalara gedir. Sutkalıqlar artıq keçir quru bir təzyiqlərlə, məkanlardan çıxarılmaqla, qovulmaqla yekunlaşacaq bu təzyiqlər. Amma göründüyü qədər hakimiyyətin qorxusu canından çıxmayıb. Son mitinqdən artıq 6-7 ay keçməyinə baxmayaraq, xalqın aqressiyasının həmən qalınması, insanların bu rejimdən hakimiyyətin etirazının eyni dərəcədə qalması, əksinə artan templə getməsi hakimiyyəti görünür bu tədbirə həyata keçirmək məcbur edib ki, yenidən əsas alternativ kimi Xalq Cəbhəsinin onun strukturlarını zəiflətmək, onun elementar toplanma imkanını məhdudlaşdırmaq və ən fəalları hədəfə seçməklə partiya axının sürətlənməsinin qarşısını almaq.